komşu ülkelerle normal münasibet devletin özgüvenliği, təhlükəsizliği için önemlidir. En azı ona göre ki, zərbənin sənə qonşuda dəyməyəcəyinə əmin olursan. Amma gəlin görək, Azərbaycan bütün qonşularına karşı yürütdüyü siyasətə adekvat cavab ala bilir mi? Məsələn, 2008-ci ilin 8 avqust müharibəsində NATO, Amerika kimi qərb müttəfiqlərinin Moskvanın qarşısında tək qoyduğu və lakin Azərbaycanın əvvəldən axıra dək yanında durduğu Gürcüstanı götürək. O Gürcüstanı ki, Bakı-Tbilisi-Ceyhan Beynəlxalq Transit Kommunikasiya Dəhlizi onun iqtisadi asılıqdan xilas olmasında hələ də önəmli rol oynayır. Bəs əvəzində Gürcü azısı hükuməti Azərbaycana qarşı hansı siyasəti yürüdür? İqtisadi faydası bir tərəfə qalsın, yuxarıda qeyd etdiyimiz qonşuluq prinsipinə uyğun olaraq Azərbaycanın suverenliyinin milli və dövlət təhlükəsizliyinin qorunmasına hər hansı bir töhfə verir mi? Yoxsa əksinə, Azərbaycana qarşı heç zaman xoş niyyət sərgiləməyən digər qonşularla bir səhvdə yer alır. Bu yerdə təəssüflə qeyd etmək lazım gəlir ki, Gürcüstanın mövcud hakimiyyəti Azərbaycanlılara qarşı yalnız özü diskriminasiya siyasəti yer etmir. Bu prosesə həm də İran və Ermənistanı da qatır. Rəsmi Tiflis farslar və ermənilərlə əl-ələ verərək soydaşlarımızın Azərbaycan dövlətinə qarşı məhzəb düşməninə çevrilməsində əlindən gələni əsirgəmir. Azərbaycandan işi keçdiyinə görə bu siyasəti açıq şəkildə apara bilməyən Gürcü arzusu pərdə arxasında İranın, bəzi hallarda isə Ermənistanın əli ilə hücuma keçir. Bu yaxınlarda Azərbaycanın Gürcüstandakı səfirliyinin qarşısında dırnaq arası dini tələblərlə keçirilən aksiyada məhz bu qəbildəndir. Hansı ki, ilk baxışdan bu aksiyanın arxasında İran xüsusi xidmət orqanlarının durduğu güman edilsə də, əslində bu fikirin keçirilməsini Gürcüstan hakimiyyətinin təşkil etdiyi haqda səhih informasiyalar var. Və Gürcüstan hakimiyyəti İranın əli ilə təkcə Azərbaycanı hədəfə almır, həm də borç halda yaşayan soydaşlarımıza qarşı öz məşkilli planını həyata keçirir. Onların diskriminasiya siyasətinə məruz qalmasına şərait yaradır. Söhbət ondan gedir ki, İran illərdir ki, Azərbaycanlılar yaşayan hər bir kənddə içində pərdələdiyi turş nifrətini Parsiya heyranlığı ilə maskalayan məhzəb təlqinini aşlayan hücrələrini yaradır. Bir sözlə, Azərbaycana və ümumiyyətlə türk dünyasına nifrət, kin qusan İran din adı altında kəşfiyyat ocaqları qurub. Aydındır ki, dini təəssüf keçdiyi sıradan olan insanların doğru yolundan azdırılması İran kəşfiyyat orqanlarının toruna salınması üçün ideal tələdir. Bu ölkədə yaşayan gənclərimiz sütləvi şəkildə İranın müxtəlif şəhərlərinə, o cümlədən Qum və Məşədə necə deyirlər, dini təhsil almaq adıyla daha açığı beynin yumma əməliyyatı üçün aparılır. Burada həmin gənclər verbox olunur və qısa zaman ərzində dini manqurta çevrilirlər. Sonradan da həmin gənclər geri qaytarılır və onların hər biri Fars rafizi misyonerlərinə çevrilərək İranın maraqlarına xidmət edir. Bu faktiki borçalda İranın zəhərli ordusuna çevrilməkdir. Beləliklə, İran zəhəri Azərbaycanlıların beynində məskən salır. Söhbət ondan gedir ki, ortada İranın borçalda yaşayan soydaşlarımızın Azərbaycan və Türkiyə ilə bütün bağlarını qoparmaq siyasəti var. Və çox təəssüflə deməliyik ki, son 10 il ərzində İran bu siyasətinə qismən nail ola bilib. Ən acınacaqlısı isə odur ki, İran bu istiqamətdə həm də erməni xətti ilə işləyir. Onsuz da ermənilər İranla həmişə əl bir olub illərlə Azərbaycana və Azərbaycanlara qarşı məşkilli siyasət aparıb. Üstəlik təəssüflə bildirək ki, Gürcüstandakı soydaşlarımızın bir çoxu erməni pas kəşfiyyat şəbəkəsinin toruna düşərək Azərbaycan dövlətinə qarşı radikal çıxışlar edir, hədələyici tonda bəyanatlar verirlər. Diqqət edilərsə, İran aşağılanmalara, milli təhqirə məruz qalan, milli azadlıq eşqi ilə yanıb yaxılan güneylilərin qisasını Borçalıdakı, eləcə də Azərbaycandakı soydaşlarımızı öz misyonerlərinə çevirməklə bizim əlimizlə bizə qarşı döyüşür. Dövlətimizə qarşı çirkin savaşda bizim çörəyimizi yeyib bizə xain çıxan Gürcüstan isə İranla vəhdət halındadır. Gürcüstan hakimiyyəti həm də Azərbaycanlıları narkotik asılılığı bataqlığına itəliyib, onları istər işləri səmtə yönətmək məqsədi güdür. Kim zəmanət verə bilər ki, sabah o biri gün həmin soydaşlarımız sapı özümüzdən olan baltalar kimi İranın cərgələrindən dövlətimizə diş qıcardan Talib Bağzadə kimi agentlərə çevrilməyəcəklər. Gürcüstan hakimiyyətinin borçalıda narkotik alverinə yaşıq işıq yandırmasında da
gücü, arzusu, hükümetini bu mexanizmi soydaşlarımıza karşı düşünmüş şekilde tətbiq edilir. Ve təəssüf ki, Gürcistan hakimiyyətinin dövlətimizə ve soydaşlarımıza karşı ədavəti get-gedə daha yüksək zirvələri fəth edir. Digər tərəfdən ortada həm də türk faktor var. Hansı ki, Azərbaycanın regionda söz sahibinə çevirməsini, kardeş Türkiyənin dünyada artan nüfuzunu, ümumilikdə isə türk yüksəlişini heç cür həzm edə bilməyən, bundan hüceyrələrinə qədər vəsvəsiyə düşən qüvvələr, o cümlədən qonşu dövlətlər İran, Ermənistan və Gürcistan konturları çizilən yeni geosiyasi düzəndə öz yerlərini tutmağa, öz sözlərini deməyə çalışan türk amilindən narahatçılıq keçirirlər. İranın simasında özünü bir üzə verən şərq güclər isə Quranın mərkəzi Asiyaya doğru açılmaqda olan əsas dayaq nöqtəsi Azərbaycana badalaq vurmağa və onu hər bir vəçilə durdurmağa cəhd edirlər. Çox təəssüflə qeyd etməliyik ki, hazır ki, Gürcistan hakimiyyəti İranın Azərbaycana pərdə arxasında isə Türkiyəyə qarşı şər planlarının borçalda həyata keçirilən hissəsini açıq-aşkar şərait yaradır və bir növ Tehranın çaldığı İran təranələri ilə oynayır. Tiflisə ən çətin zamanlarında dayaq olmuş dövlətimizə və soydaşlarımıza qarşı gürcü arzusu düşmənçilik siyasəti yürüdür. Onu parçalayıb vurmağa, həzmi rabiyədən keçirməyə çalışan Abxaziyaya göz dikən, pas nələrinə tam miqyasda alət olan ermənilərlə əlbir olaraq öz oturduğu budağı kəsir. Odur ki, bugün Gürcistanda durum çox ciddidir və SOS siqnalı verməyin artıq zamanıdır. Bir daha qeyd etməyi özümüzə borc bilirik ki, bugün Azərbaycana qarşı Gürcistan üzərindən böyük bir savaş elan olunub. Bu narkotik savaşıdır. Bu içində Fars millətçiliyinin məhzəb və onunla büründüyü din savaşıdır. Bu son məqsədi ilkin mərhələdə Gürcistandakı Azərbaycanlıların millət kimi köçünün kəsilməsini, yenə fondumuzun sonuna çıxılmasını, millət kimi yox olmamızı hədəfləyən savaşdır. Gürcistan hakimiyyəti isə bu prosesdə gizli olaraq erməni Fars şəbəkəsi ilə əlbirdir. Əlbəttə, bu proses hələlik nəzarətdə olsa da, gələcəkdə onun dövlətimiz üçün ciddi təhlükəyə çevrilməyəcəyinə heç bir zəmanət yoxdur. Unutmaq olmaz ki, bu proses yalnız narko ticarət və məhzəb təşkil etmişliyindən ibarət deyil. Bu oyun çox böyükdür. Bu, 100 illərdir ki, bitməyən Fars-Türk rəqabətinin əks olunduğu və çarpışdığı İran-Quran savaşıdır.